Daxili işlər orqanları ölkənin maliyyə sisteminə təhlükə yaradan saxta pulların hazırlanması və dövriyyə buraxılmasının qarşısının alınması istiqamətində növbəti uğurlu əməliyyat tədbiri həyata keçirib. Belə ki, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə daxil olan məlumat əsasında keçirilən əməliyyat tədbiri nəticəsində Quba rayon sakini Pərvin Yusifov paytaxtın Nizami rayon ərazisində 13 min manat saxta pul əskinaslarını 2300 ABŞ dollarına satmaq istəyən zaman saxlanılıb. Bundan başqa əməliyyat axtarış tədbirlərinin davamı olaraq Pərvin Yusifovla birgə saxta pul əskinaslarını hazırlayan əvvəllər məhkum olunan Bərdə rayon sakini Vüsal Quliyev də saxlanılaraq istintaqa təqdim olunub. Qeyd edilən faktla bağlı Baş İdarənin istintaq şöbəsində cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV.